Salam, hər vaxtınız xeyir olsun. Dəyərli kanal izləyicilərimiz, Abşeron rayonu Masazır qəsəbəsində asfalt yolunun tam kənarında. Buranı demirəm, amma burada düzdür, asfaltlı evlərə gedən yol. Bir dənə Pərviz bəy, zəhmət olmasa göstər. Piriusdan ehtiyatlı ol. Bax, gördüyünüz kimi, tam asfalt yolun üzərində gözəl qiymətlərlə satışa çıxarılmış 4 ədəd həyət evlərimiz. Dəyərli izləyicilərimiz, ən üstün evimiz budur. Baxın, gördüyünüz kimi, düz magistral yolun kənarında yerləşir. Yaşayış üçün lazım olan zəruri obyektlərin hər birisi də ətrafdan mövcuddur. Yaxınlaş Pərviz bəy, zəhmət olsa, onu da qeyd edim ki, evlərimiz kupçalıdır, kommunallar qaz, su, işıq, mərkəzləşdirilmiş kanalizasiya, kanalizasiyanda bax görürsünüz. Yaxınlaş Pərviz bəy, zəhmət olsa, bu evimizdə təmirə aid son tamamlanma işləri gedir. Kvadrat baxımından, yerləşmə yer baxımından ən üstün ev budur və eyni qiymətlə təklif olunur. Sadəcə təmiri yekunlaşmayıb deyə digər evləri göstərəcəm. Baxın, qaz xətti çəkilib, gördüyünüz kimi küçəsi belə gözəl, səliqəli asfalt küçədir. Bu evimiz artıq satıldı. Təmiri tamamlanmamış ki, bu evi götürmüşlər. Qiyməti münasib idi. Bu evimiz 52 min idi. Düzdürmü Pərviz bəy? 52 min manatla təklif olunur. Maşın daxil ola biləcək bir həyət yanı sahəsi var, gördüyünüz kimi. Həyəti ağlay daşlarla döşənilir və satış bazarında deyərdim ki, hal-hazırda bu hündürlüyündə zirzəmi hissəsi olan ev yoxdur. Tikiliş də görürsünüz. Necə bir tikilidir. Təbii ki, istidilmə kombi sistemidir. Yəni kombi xətləri baxın çəkilibdir. Qaz xətti çəkilib. Qaz, su, işıq hər birisi mövcuddur. Ətraf da hamısı yaşayışdır. Biraz piyada yerisəniz 525-ə də piyada çıxa bilərsiniz memar cəmi. Belə də 569 yeni avtovağzala işləyən avtobus yaxınlıqdan işləyir. Yaxınlaş Pərviz bəy. Digər evlərdən üstün cəhəti döşəməsinin taxta olmağıdır və otaqların kvadratı digər evlərdən genişliyi ilə seçilir. Bu genişliyində qonaq otağımız var, gördüyünüz kimi. Pəncərəsinin qarşısı açıq, günəş işığı rahatlıqla düşür, hündürlük 3 metr. Mətbəx, gördüyünüz kimi, mətbəxin də eyni ilə pəncərəsi qonaq otağındakı kimi öz, yəni küçüyə açılır. Qarşısı açıqdır və digər yataba evdə də fikir verirsiniz də işıq yandırmadım. Niyə? Günəş işığı rahatlıqla bütün otaqlarımıza düşür. Yandırmağa ehtiyac yoxdur. Digər otağımız, bu otağımızın da pəncərəsi öz həyətyanın sahəsinə açılır və sonuncu yataq otağımız gördünüzsə, buradan 3 otaqdan ibarət otaqların bölgüsü. Dəhliz vasitəsilə hər bir otaqda kombi üçün xətlər çəkilib. Sonda olaraq sanitar qovşağı göstərirəm ki, heç bir evdə aksesuarları quraşdırmırlar, su bakın qoymırlar ki, saydıqlarının hər birisi bu evdə var. Yəni, əlavə xərcə ehtiyac yoxdur. 52 min manat, valla içərilərdə, yoldan kənarda 50-55 min manatı təklif olunur. 52 minə yolun qırağındadır, məhdud saydadır. Tələsin, videonu paylaşırıq, satırıq 3-4 gün sonra müştərilər yığır ki, yalandan paylaşırsınız, elanı niyə yalandan verirsiniz? Xeyr, sadəcə gec izləyirsiniz. Bunun üçün kanala abunə olmaq lazımdır ki, İlk çıxan videoları izləyə bilərsiniz. Sənət Kupça 3 otaq Masazırda, magistral yolun qırağında 52 min. Endirim olunacaq. Videonu çəkəndə valla elə ev sahibinin özüdür. Çağıracaq özünü söhbət eləyəsiniz. İzlədiyiniz üçün təşəkkür.